Təəssüflər olsun ki, Avropa Şurası Parlament Assambleyası Ermənistanın hələ də Azərbaycan tərəfinə mina xəritələrini təhvil verməməsi məsələsini müzakirə etməkdənsə, plenar iclasda erməni terrorçularını müdafiə edir. Bunu Reala müsahibəsində politoloq Zaur Məmmədov dedi. Məsələnin əsas mahiyyəti ondan ibarətdir ki, bu sülh dövründə də biz 30 il ərzində davam edən Azərbaycana qarşı ikili standartları gördük. Bu sülh dövründə də biz Azərbaycana qarşı Minsk qrupu dövlətləri başda olmaqla müxtəlif kürsülərdən rəsmi Bakıya qarşı pressingin şahidi olmaqdayıq. Lakin Azərbaycan yolundan dönməyəcəkdir və yeri gəlmişkən bugün Aşba kürsüsündə Almanya lideri kansler Merkelin də Azərbaycan ərazi bütövlüyünü dəstəkləməsi və Azərbaycanın müharibədə ərazi bütövlüyü təmin etməsinin rəsmi Bakının beynəlxalq pozulmuş hüquqlarının bərpa edilməsi kimi qiymətləndirməsi də bir daha onu sübut edir ki, əslində Avropada da Azərbaycanın doğrudan da ədalətin və haqqın yanında olduğunu başa düşən liderlər olmamış deyirlər, onlar var. Politoloqun fikrincə, bir çox ölkələr öz şəxsi ambisiyalarını və dövlət maraqlarını həyata keçirmək üçün Ermənistanın adından istifadə edir.